dair heç vurmayam, yanımda olmayıb. Heç uşağımız doğulanda da yanımda olmayıb. Bilirsən, Çimnaz, Tahir məni çox incidir. Həddindən artıq çox. Bu günlər axırda bir Sibil çıxardacaq da. Bir iş qaynadacaq, bu bizi Sibilə salmasa əl çəkən deyil. Niyə əl çəkmirsən? Məndən və Natiqdən, hə? Biz bir-birimizin sevirik. Özü də çox.